Cəhənnəmdə bitən gün bir vaqeə hikayədir. Bu hikayəni Ərdəbilin gözəl duyğulu şairi Ustad Asim Ərdəbili Qanlı Səhər mənzuməsində Bəhri Təvil çərçivəsində söz tellərinə düzüb bizlərə yadkar qoyub. Cəhənnəmdə bitən gül bir sədaqətli və məsum qızın pak və acı eşqinin macərasıdır. Bu qızı ki, indi saçları ağarıb, qocalıq tozu üzündə əyləşib və hər gün səhərdən axşama qədər pozğun və pərişan halda Ərdəbilin küçələrin, xiyabanların gəzib, Ərdəbilin qocası, cavanı, kişisi, qadını hamısı tanıyır. Bu ürək sındırılmış qoca qızın adı Surudur. Suru, Qəzvin şəhərində Ələmud qalasının ətəyində vaqe olan Qazurxan kəndinin pak və məsum qızlarından birisidir ki, Əyyub adında bir oğlana ki, sərbazlığın müəllim ünvanında Qazurxan kəndində keçirdirdi, əlaqə bağlayır. Bu müəllim oğlan da öz məhəbbətin Suruya ibraz edib, və belə qərar qoyulur ki, sərbazlığı başa çatandan sonra ata-anası ilə Surunun elçiliyinə gəlib və birlikdə təzə bir yaşayış başlasınlar. Müəllimin sərbazlığı başa çatır və öz şəhərinə qayıdır. Suru sevgisinin əhvalatından namə vəsiləsilə baxəbər olur. Amma bir zamandan sonra namə və məktubların cavabı daha Suruya gəlib çatmayır. Surunun nigaran gözləri tikilir yola, min bir xiyala dalır. Özü ilə danışır. Görəsən Əyyubun başına nə gəlib, olmaya xəstə yatıb, olmaya maşın dəyib. Suru dözə bilməyir, Suru dözə bilməyir, ailəsindən, el obasından, doğma diyarından əl üzür, gəlir Ərdəbilə. Küçələri, Yavanları gəzə-gəzə. Ondan, bundan, soruşa-soruşa, axırda Əyyubun evini tapır. Surunun əlləri titrəyə-titrəyə qapını çalır. Az sonra bir cavan arvad qapını açır. Suru o xanımdan soruşur, Əyyubun evi buradır. Cavan arvad təəccüb ilə Suruya baxıb soruşur, Sizin Əyyubuna nə işiniz var? Mən onun həyat yoldaşıyam, xanımıyam. Hər nə sözünüz varsa mənə deyin. Surunun ürəyi dərdə gəlir. Surunun ürəyi dərdə gəlir, dodaqları titrəyir, dizləri bükülür. Suru inana bilmir ki, sevgisi onu aldadı, ona yalan deyil. Suru gözyaşların küçələrə səpə-səpə oradan uzaqlaşır. Suru o gündən belə O mədrəsənin ki, Əyyub orada dərs verməyə məşğuludur, qabağında durur. Ta vəfasız sevgisin oradan çıxanda görsün. Amma o insafsız, surunu görmək aman. Mədrəsənin xırdaca uşaqlarına öyrədir ki, surunu daşa bağlasınlar. Suru ağlayır. Amma ona dəyən daşların ağrısına yox,
bu insafsız, bu mürüvvətsiz insanlara, bu vəfasız, bu yalancı dünyaya, sonra ağlay, ağlay. Fələyin qanlı əlindən bir atılmış yerə əndi. Bir fəlakət ananın can şirəsindən südün əndi. Qollun iskil şələsin çiyninə aldı, tayt şundan dalı qaldı. Sarı gül misli saraldı, günü tək bağrı qaraldı. Dərd əlindən zara gəldi, günü gündən qara gəldi. Xan çobansız selə tapşırsın özü, yurdumuza bir sara gəldi. Bir vəfasız yar əlindən sana gəlməz yara gəldi. Bir vəfasız yar əlindən sana gəlməz yara gəldi. Bir yazıq qız can əlindən cana gəlməz cana gəldi. Geçəcək də ələmət davmələsindən buraya, dərmana gəldi, bir adamsı, sura adlı, əli bağlı, dili bağlı. Suru kimdir? Suru bir güldü cəhənnəmdə bitibdir. Suru bir damcıdı gözdən axaraq üzdə itibdir. Suru yol yol sudur. Suru yol yol sudur, əyridə yox, düzdə itibdir. Suru bir mərsiyədir. Suru bir mərsiyədir, oxşayara sözdə itibdir. O könüllərdəki itmişdi əzəldən, odur gözdən dəytibdi. Suru bir gözləri bağlı, özü dağlı, sözü dağlı, olub hardan hara bağlı. Boşlayıb doğma diyarım, boşlayıb doğma diyarın, umub əlbəttə yarından, əl üzüb hər nə varından, qorxmayıb şəhrimizin qışda amansız boranından. Gəzir avarə tapa yandırıcı dərdinə çarə, tapa bilmir. Çox sevir eşqi başından ata, amma ata bilmir. Ova bax, ova bax, ovcu dalınca qaçır, amma çata bilmir. İşdənib, işdənib, leyli düşüb çöllərə məcnun sorağında, şirin əldə teşə dağ parçalayır, Fərhad oturmuş otağında. Təşnələ qu necə görür can veri dərya qırağında. Gözdə həsrət yerini xoşlayıb, ibham dodağında, varlığın son əsəri, az qalır itsin yanağında, sanki bir közdü bürünmüş külə. Sanki bir közdü bürünmüş külə varlıq ocağında, közərir pildə kimi, közərir pildə kimi, yağ tükənibdir çırağında. Boyatır rənc bağında, qocalır gənc çağında, bir adamsız, bir adamsız, sura adlı. Əli bağlı, dili bağlı, talanıb duyğuları zəncirə bağlı.
Surucan umma fələkdən. Surucan umma fələkdən, fələyin yoxdur vəfası. Nə qədər yoxdur vəfası, o qədər çoxdur cəfası. Köhnə rəqqalsa kimi hər kəsə bir cüxdü ədaz. O ayaqdan düşəni istir ayaqdan salan olsun, o talanmışları istir günü gündən talan olsun. O atılmışları istir hamıdan çox atan olsun. O atılmışları istir hamıdan çox atan olsun. O satılmışları istir qul edərkən satan olsun. Neyləmək qurgu beləymiş. Neyləmək qurgu beləymiş, fələyin nəzmi əzəldən olub əzdadına bağlı. Qarasız ağlar olanmaz, dərəsiz dağlar olanmaz, ölüsüz sağlar olanmaz. Gərək hər bir gözələ bir dənə çirkinlə yaransın. Gərək hər bir gözələ bir dənə çirkinlə yaransın. Biri ensin yerə göydən, biri ərşə uzalansın. Biri çalsın ələ yax, qəm dənizində. Biri çalsın ələ yax, qəm dənizində. Biri sahildə sevinc ilə dayansın. Biri zillət palazın başa çəkib yatsa da ancaq, birinin bəxti oyansın. Biri quylansa da neymətlərə yersiz, biri də qanı boyansın. Ay adamsız, ay adamsız, sur adlı, saçlarından darbalı. Neyləmək iş belə gəlmiş, çor gələndə gülə gəlmiş. Fələyin əyri kəmanında olan o, atılanda düzə dəymiş, dilsizin bağrını dəlmiş, əyri qalmış, düzə əymiş. Onu xoşlar bu fələk, el sarasın, sellər aparsın, bülbül həsrət çəkərək, gül səmərin yerlər aparsın, Məcnunu çöldə qoyub, leylini məhmillər aparsın, Xısrovu şiirin ilə, Əl-ələ versin, Fərhadın qamətinə isin. Baxaraq çərxi zaman nəşəyə gəlsin, kefət olsun, surular solsa da solsun, biri baş yolsa da yolsun. Baxaraq çərxi zaman nəşəyə gəlsin, kefət olsun, surular solsa da solsun, biri baş yolsa da yolsun. Sızqa bir ulduz əgər olmasa ulduzlar içində, bu səma zülmətə batmaz. Daşatan kül başı qoymuş, daşını özgəyə atmaz. Sən gedirsən hədəfə, onda fələk məqsədə çatmaz, daha əfsanə yaratmaz. Sureyy başı bəlali, zamanın qanlı qəzali, saçlarının darabı. Suru bir quşdu xəzan, ayrı salıbdı yuvasını. Suru bir quşdu xəzan, ayrı salıbdı yuvasından. Əl üzübdür atasından. Cücədir heyf ola süt görməyi bəslə anasından. O Züleyxa kimi Yusuf iyini almır libasından. Buna qanəydi tənəffüs eləyir yar havasından. Dət verən dərdə salıb. Amma xəbər yoxdur alasın, ağlayıb sıdqa yara, dəhrə aparmır duasın. O da bir aynadı rəssam, çəkib üstünə zəngar, onda yox qudrət-i quftar. Üçü çirkin, dili bimar, gənc vəxtində dil azar. Görəsən kimdir xətaq, görəsən kimdir xətaq.